Günümüzde müştəriler cəmiyyətin hər hansı bir probleminə dəstək göstərən şirkətləri seçirlər. Com Communications şirkətinin açıqlamalarına görə, müştərilərin 87% cəmiyyətin hər hansı bir problemini həll edən şirkətləri seçir və onlardan alış-veriş edir, xidmətlərindən istifadə edirlər. 76% müştəriləri isə cəmiyyətin problemlərini həll edib də, amma ki onların inanclarını dəstəkləməyən şirkətləri demək olar ki, seçmir, həmin brendi artıq istifadə etmirlər. Yaxşı, bəs biz nə edək? Biz korporativ sosial məsuliyyət layihələrindən istifadə etməliyik. Amma bunu istifadə edərkən, bunun marketing hiləsi olaraq insanlara göstərməli deyilik. Əksinə, o hər hansı bir sosial, ekoloji bir problemi həll edirik və birbaşa cəmiyyətin iştirakı ilə bunu etməliyik. Amma bunu tək halda deyil, korporativ şəkildə etməyiniz tövsiyə olunur. Tək əldən səs çıxmasın.